Mehriban Əliyevanı çox tənqid etmişik. Ona görə mən indi onu tərifləsəm yəqin ki tamaşaçılar məni düz başa düşər. Bu nə trolların bazarına girməkdir, nə də Mehriban Əliyevadan nəsə umacaqdır. Mən son günlərdə Mehriban xanımın iki dənə müsbət addımını görmüşəm, təqdirə layiq. Birini elə dünən axşam izlədim Kəlbəcər səfərində. İlham Əliyev hopbandı çıxdı bu isti su gölünün üzərinə. O qədər ehtiyatsızca Hovuzun qırağına. hovuzun qırağına mən dedim bir dəqiqə yıxılacaq. Mehriban Əliyeva dərhal onu dedi ki, biraz yani dedi ki, ehtiyatlı ol, yıxılarsan ora. Sonra Mehriban Əliyevanın özünü çağırdı ki, gəl dırmaş bura. O dedi ki, yo, mənim orada nə işim var? Yani mən bunu müsbət baxımdan qiymətləndirdim ki, bu adam təhlükəsizlik, ən azı təhlükəsizlik tədbirlərinə həssasdır. Həm özünə qarşı, həm də dövlət, indi biz İlham Əliyev dövlət başçısı kimi qəbul eləməsək, də indi dövlətin rəhbəri də yıxıldın, öldün orada. Çıxıb orada hoppanıb düşürsən, elə bil 17-18 yaşlı o cavanların elədiyi hərəkət kimi Dəcəllik dəcəllik eləyir, əməllə edir. başlayır. Bu diqqətimi cəlb elədi Mehriban xanımın təhlükəsizlik Yəni ki, tədbirləri. ağır ol baxımından da özü ağır aparırdı. İkinci məsələni de İlham Əliyev dedi ki, o Elnur bəyin dediyi müsahibədə CNN-in müxbiri ondan soruşdu ki, sənin bu dillərə düşən nə oldu Paşinyan kəlmənə evdə nə reaksiya verildi? Biz bunu verilişdə danışmışıq hörmət tamaşaçılar. Yəni mən faktdan sonra nəsə quraşdırmıram. Mən İlham Əliyev o sözün üzərində dönə-dönə qalanda deyirdim ki, mən az qalaram saçlarımı yolam ki, bu orta səviyyəli çayxana zarafatıdır, amma bu adam necə aludə olub? İstəyir ki, dərsliklərə salınsın. Özü rəsmi çıxışında, müharibə çıxışında deyir ki, mən inanıram ki, bu söz hələ uzun illər yaşayacaq. Sanki nə bilim, Maxwell tənliyin həll eləyib, nə bilim, neçənci bir ixtiraya imza atıb. Dəhşətə gəlirdim ki, bu indi olar da canlı yayımda bir dəfə ağzından bir zarafat çıxar, sonra uğurlu zarafatsa zaten bu işləyəcək. Uğursuz da ki, üstündə durma, yaddan çıxsın, geçsin canlı yayımda. Amma hər dəfə bunun üzərində durmağı məni dəhşətə gətirirdi ki, ilahi, bu adam bu primitivizmin dərk eləyə bilmir deyəsən. Doğrudan da dərk eləmirmiş. Mehriban xanım İlham Əliyevin dediyinə görə evdə ona deyib ki, sən Allah da müharibə qurtardıysan da bu zarafatı yığışdır qoy qırağa. Bunu eləmə. O zarafatı doğrudan da eləmir. İndi mən bir qeyd gördüm. O müəllifdən üzr istəyirəm ki, onun adını unutmuşam. Çox dəyərli bir status yazmışdı. Yazmışdı ki, Mehriban xanım bunu deyə bilir evdə ki, bu ikrah yaradır. İnsanlar bunu düzdür, gülür, amma deyirlər ki, bu dövlət başçısına yaraşmayan bir zarafatdır da. Bunu bir dəfə deyə bilmir ki, bu axıcı müsavat deyinmələrin, gileylənmələrin, qeybətlərin, qoy qırağa da bu rəhmətliyin nəvəsi işləmir də insanlar diksinir. Az çox bu Qarabağ mövzusuna görə kimsə simpatiya bəsləyirsə, ürəyi fərəhlənir tutaq ki, indi o torpaqları görür. Sənin də əməyini orada qeyd eləyir. Sən gəlirsən bu mənzərəni 92-93 böhtanlarından birləşdirib zibil eləyirsən, atırsan ona. Bizim ümidimiz ancaq Mehriban Əliyevadır ki, evdə bəlkə bu mövzuda ona bir tövsiyə versin. Yoxsa doğrudan bu adam o dövrdən xilas ola bilmir. Hər dəfə bunu misal gətirirəm. Bizim dostumuz Xalq Cəbhəsi Rəyasət Heyətinin Zasif Yusifli deyirdi ki, ha qardaş, Amerika deməli faşist Almaniyası 45-ci ildə yerlə yeksan oldu. Yaponiyada iki dənə atom bombası atıldı. 10 ildən sonra biri Marshall proqramı ilə, o birisi də hansı proqramla vəziyyət düzəldi, çıxdı getdi. 20 ildir, 30 ildir cəbhəçilər 11 il hakimiyyətdə olub. Bunlar görünür ki, o müttəfiq qoşunlarından da çox zərbə vurublar Azərbaycana. Atom bombasından da ki, bu bit qutarmır bu söhbətə. Qutardı, nə 30 ildə oturubsan, biraz ciddiyyət verir. Yeni nəsil yetişib. 93-də olan uşaqlar getdilər, şəhid oldular. Artıq nəvə nəticə sahibi olmağa gedirlər. Bu adam bu skilldan çıxa bilməməklə öz primitivliyini göstərir.